Amma ortada 26 milyon 953 min, təxminən 27 milyonluq büdcə ilə 5-ci yeri tutan Sabah nümunəsi də var. Komanda avqustda St. Patricks'te hər iki oyunda uduzanda baş məşqçi Krunoslav Rendulic və rəhbərlik üçün bu siqnal olmalı idi, amma olmadı. Normal heyətə malik Sabah oyuncularının potensialı ilə uzlaşmayan nəticələr göstərdi. Jesse Sekidika, Pavel Safranko, Sofyan Çakla, John Irazabal, Ivan Lepinitsa kimi legionerlər Sabah daha yüksək yerlərdə olmalı idi, amma qeyri-sabit nəticələr sonunda komandanı 5-ci etdi. Lakin Sabah uğursuz mövsüm yararlılığını son anda üzərindən ata bildi. Qaliblər mühakimə olunmur. Sabah kubokun finalında dişi ilə, dırnağı ilə vuruşub layiq olduğu qələbəni qazandı. Bununla məncə Vasili Berezutski də klubun prezidenti Maksud Adgözalov qarşısında bəraət aldı. Əks halda Berezutskinin istifası gözlənilən idi. Qarşıda isə Sabahı UEFA Avropa Liqası gözləyir. Ötən mövsüm göstərdi ki, komandanın Avropada daha irəli getmək üçün potensialı var. Bunu bacaracaq baş məşqçi isə var ya yox, bunun üçün 2 ayda gözləyək.